Bugün Gəncə hadisələri ilə bağlı ittiham olunanların apellyasiya məhkəməsi keçirilib. Onlardan bəraət alan olmayıb. Gənclərin valideynləri apellyasiyanın qərarını qanunsuz sayıb. Onların heç bir günahının olmadığını bildirib. Sübutsuz! Heç nə sübut eləmədilər. Heç nə sübut eləmədilər, çıxartmadılar. Ümidli gəldi apellyasiya məhkəməsinə, apellyasiya məhkəməsi bizə kömək edəcək. Eləmədi. Eləmədi bizə kömək. Heç nəyi də sübuta yetirmədilər. Dedilər, hə, sübuta yetiriləcək. Heç nə sübuta yetirmədi. Ali məhkəmədə. İnsanlar nazar dedilər, Allah'ım bunun belasını versin. Mənim uşağımın ikili var idi, bırakmadı onu. Onu da bir ilan tanıyardım, Allah belalarını versin onları. Biraz yere izledi kaldırır. Ha ya, yere basar. Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəyli məhkəmə prosesi ilə bağlı fikirlərini bildirib. Qeyd edib ki, bu gözlənilən qərar idi. Məhkəmə prosesinə bağlı nə deyə bilərsiniz? Gözləmədiyimiz heç nə baş vermədi. Aydındır ki, Azərbaycanda məhkəmələr siyasi sifarişlə işləyirlər və Milli Şuranın Koordinasiya Mərkəzinin üzvünə qarşı, hakimiyyətin ən sərt tənqidçilərindən birinə qarşı başqa cürdə qətnamə qərar qəbul edilə bilməzdilər. Nəsimi rayon məhkəməsinin 16 sentyabr 2019-cu il tarixli saxta, əsassız, gülünc qətnaməsi qüvvədə qaldı. Biz buna zaten hazır idik, bilirdik ki, bu belə də olacaq. Azərbaycan hakimiyyəti növbəti dəfə özünü rüsva etdi və əminəm ki, bu rüsvayçılıqların növbəti mərhələləri də davam edəcək, hələ gələcək. Ali məhkəmədən sonra deməli Avropa məhkəməsinə bizim şikayət hüququmuz var və mən əminəm ki, biz bu işdə digər maddələr kimi 18-ci maddənin də pozulması halını sübut edə biləcəyik və Avropa məhkəməsi Azərbaycana qarşı növbəti 18-ci maddənin pozulması ilə bağlı gülünc və absurd bir qərarını qəbul edəcək. Siyasi təzyiqlərin bir növüdür, ağır bir formasıdır. İnsanlara deməli siyasi məhbusların azad olması ilə bağlı tələblər artandan sonra beynəlxalq təşkilatlardan artıq insanların əmlakını əlindən almaqla, insanların mülkiyyətinə təcavüz etməklə bağlı qərarlar qəbul edilir. Maşının bilirsiniz ki, heç bir əsas olmadan əlindən alınıb, evimə həbs qoyulub. Bugün 85 min manat deməli ödəməyimlə bağlı məhkəmə əsassız qərar qəbul etdi və ən qəribəsi də məhkəmənin əlində bir sübut olmaya, bir saxta formal sübut olmaya havada bir iddiaçının absurd iddiası əsasında bu iddia mənim üzərimə qoyuldu. Bu, təbii ki, məni siyasi fəaliyyətdən çəkindirmək üçün atılan addımdır. Amma bəri başdan deyirəm ki, biz bu yola çıxarkən hər şeyi gözə almışıq. Biz bu yola çıxarkən bütün məhrumiyyətləri gözə almışıq. Bizim evimizi də əlimizdən ala bilərlər, maşınımızı da əlimizdən ala bilərlər, ölkədən çıxışımızı da, azadlığımızı da əlimizdən ala bilərlər, hətta özümüzü də həbs eləyə bilərlər. Ancaq bizim şərəfimizi və ləyaqətimizi heç bir halda əlimizdən ala bilməyəcəklər. Biz Azərbaycanın azad olması uğrunda mübarizəmizdən bir an belə geri çəkilməyəcəyik, bir addım belə geri çəkilməyəcəyik və ümidimiz çox böyükdür. Biz əminik ki, yaxın aylarda bu mübarizəmizə Azərbaycan xalqı 100 minlər olaraq, milyonlar olaraq qoşulacaq və inşallah bundan sonra həm bugünkü bu saxta məhkəmənin sifarişini verənlər, siyasi sifarişi verənlər, həm də onu icra edən hakim
adına ləkə olan şərəfsizlər, eyni zamanda bu prosesdə vasitə olan bütün maşalar öz layiqli cəzasını alacaqlar, cinayət məsuliyyətinə cəlb olunacaqlar, bizə vurduqları bütün maddi və mənəvi deməli ziyana görə böyük həcmdə kompensasiyalar ödəyəcəklər və ən əsası da Azərbaycan xalqı onları nifrətlə anacaq, Azərbaycan xalqı onları qəzəblə anacaq və bu gün də xalqımız o insanlara qarşı, onlara insan da adlandırmaq olmaz, qəzəblidir. Bu gün də Azərbaycan xalqımız onlara qarşı nifrət püskürür. Ona görə də mən çox ümidliyəm, çox nikbinəm və əminəm ki, yaxın aylarda biz inşallah ölkəmizə ədaləti də gətirəcəyik, azadlığı da gətirəcəyik və bu saxta məhkəmələrin, bu yalançı hökmlərin, qərardatların, qətnamələrin sonuna çıxacağıq. Yəni bu hökmləri verən, bu qətnamələri qəbul edən məhkəmələr, hakimlər də ədalət mühakiməsi qarşısında cavab verəcəklər. Ancaq təbii ki, ən böyük məsuliyyət onlara siyasi sifariş verənlərindir. O siyasi sifarişin arxasında dayananların, dayanan insanların da o siyasi sifariş arxasında gizlənənlərindir və inşallah mən əminəm ki, o ədalətin zəfər çalacağı günə çox az qalıb. İnşallah. Hüquq müdafiəçisi Əlövsət Sadıqlı valideynlərə bu məsələni Avropa Məhkəməsinə qədər aparmalı olduqlarının gərəkliyini bildirib. Əlavə edib ki, Gəncə hadisələri Avropa Məhkəməsinə çıxsa, heç bir hüquqi əsas olmadığından proseslər ləğv oluna bilər. Məhkəmə iş veriblər xanım Elfan bəy. İşini bir dəfə də, bir damcı da götürmədilər. Niyə? Niyə götürmədiniz? Dağarmışdı. Quranın arasına baraq sürüb apa. A balalarınızdan çəkin. A pagonumuz qızılana boyansın. A bu başdan bulandıranlar ölsün. Gəl, gəlin gedək. Mən demək olar ki, ömrümün yarı hissəsini bu Azərbaycan məhkəmələrində keçirmişəm, amma indiyə qədər hələ bir dəfə Azərbaycan məhkəməsinin ədalətli bir qərar qəbul etdiyini görməmişəm. O cümlədən də bu məhkəmə. Gəncə hadisələri əvvəldən artıq apardığımız müşahidələr əsasında bizə məlumdur ki, qondarma bir işdir. Gəncə hadisələri sadəcə olaraq Gəncə cəmaatının dediyi kimi hüquq mühafizə orqanlarının səhlənkarlığı və yaxud da ki, bilərəkdən törətdikləri şərait yaratdıqları bir hadisədir. Və burada hökumətin özünün maraqları var bu hadisənin törənməsində və bu insanların, mühakimə olunan insanların bu qədər ağır cəzalara məhkum olunması tamamilə qanunsuzdur. Bu adamların ən böyük xətası ondan ibarətdir ki, bu adamlar razılaşdırılmamış bir aksiyada iştirak ediblər. Bundan yuxarı bu adamların hər hansı bir xətası, hər hansı bir cinayət əməli yoxdur. Buna baxmayaraq, bu insanlara 20 il, 18 il, 15 il, 9 il, 7 il, 5 il cəzalar verilir. Bunların neçə ilini həbsxana şəraitində keçirilməsi haqqında məhkəmə qərar qəbul edir. Bu qədər ədalətsizlik, mən hesab edirəm ki, artıq Azərbaycanda bu zülmün ərşə dirənməsidir və Azərbaycanın hüquq mühafizə orqanlarının və hüququn nihilizmidir. Hüququn məhv olmasıdır, hüququn tapdanmasıdır, hüququn ayaqlar altına atılmasıdır. Məhkəmə çox ədalətsiz qərar qəbul elədi və ümumiyyətlə təsəvvür eləyin ki, vəkillərə işlə tanış olmağa, protokollarla tanış olmağa icazə verilmir. Vəkillər heç bir araşdırma aparmaq imkanına malik olmurlar. Ümumiyyətlə, protokolda nə yazıldığından, məhkəmənin niyə o nəticəyə gəldiyindən, xəbərləri olmadan belə vəkillər məcburdular ki, çıxış eləsinlər, müdafiə etdiyi şəxsləri müdafiə çıxışı etsinlər. Bu, mümkün olmayan bir şeydir, absurd bir şeydir. Əlövsət müəllim, məhkəmədə deməli, təqsir edilən şəxslərdən Xalik Hüseynovun vəkili, deməli, üzr istəyirəm, Oktay Hüseynzadənin vəkili Xalik Hüseynov bildirdi ki, onunla bağlı, deməli, onun İrana getməsi ilə bağlı ittihamı ilə, ittihamına görə, deməli, Azərbaycan sərhəd xidmətinə iki məktub göndəriblər. Bunun məktubun birini Xalik Hüseynov göndərib, vəkil. Məktuba cavab gəlib ki, yox, o keçməyib, yəni İranda olmayıb həmin müddətdə. Amma məhkəmənin göndərdiyi sorğuya cavab gəlib ki, yəni o həmin müddətdə İranda olub. Qəribə deyilmi ki, bir eyni idarə, eyni sorğuya iki cür cavab verir. Təbii, ümumiyyətlə Azərbaycanda
Azərbaycanda hüquq mühafizə orqanlarının, Azərbaycanın müvafiq orqanlarının ümumiyyətlə hüquqa əsaslanmadığını, hüququ ayaqlar altına salmasının bariz nümunəsidir bu. Bu adam bir dəfə sorğu verilir, sorğuya cavab verilir ki, bu adam İranda olmayıb. İkinci sorğuya deyək ki, artıq müəyyən tapşırıqlar əsasında sərhəd xidmətinə sorğu verilir ki, olub-olmayıb, təzdən ikinci dəfə verir ki, yox, bu adam olubdur. Eyni şəxs haqqında iki dənə qərar verirlər, iki dənə rəy verirlər. Bunlar hamısı göstərir ki, bunlar hamısı qondarmadır. Xüsusi tapşırıq əsasında, sifariş əsasında baş verən hadisələrdir və bu insanların ümumiyyətlə həyatı ilə, Azərbaycan vətəndaşının həyatı ilə oynamaqdır bu. Azərbaycan hökuməti bütövlükdə bu məhkəmələrdə günah yoxdur, rejimdədir, günah rejimdədir. Bu rejim belədir. Bu məhkəmələri bu günə salan da, Azərbaycan məhkəmələrini bu günə salan da Azərbaycanın hazırda başında duran insanlardır, o rejimdir, Əliyevlər rejimidir. Siz bir hüquq müdafiəçisi kimi valideynlər, yəni ki, indi bundan sonraki, yəni bu sahədəki, onlar ki, övladlarına qarşı haqsızlıq oldu, bundan sonraki işlərini...